Kardeşim son istiyor, ləhzədə jargon istiyor. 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 Sən 100 min istiyor, şahidi milyon istiyor. Sən 100 min istiyor, şahidi milyon istiyor. Kardeşim son istiyor, ləhzədə jargon istiyor. Kardeşim son istiyor, ləhzədə jargon istiyor. Sən 100 min istiyor, şahidi milyon istiyor. Hamı nəzarət eylesin, kiminki yox dedikləri istirahat eylesin. Mən dedikcə meyxana məni müşayət eylesin. Bu qılar net istəyir, o birisi qarmon istəyir. Bu qılar net istəyir, o birisi qarmon istəyir. Şəbən yəldi təbii maraqlı söhbət eylesin. Söz qılıqlarını meydana dəvət eylesin. İlahi kim daxalı bayrama rəhmət eylesin. İndi şair ne gezir söz ne yapışır onu istəyir. İndi şair ne gezir söz ne yapışır onu istəyir. Bunlara meyxanada demək söz vermirəm. Göz istəyir ama şey bunlara göz vermirəm. Bunları tanıyıram bunlara üz vermirəm. Birinci beş istəyir sonra gəlir onu istəyir. Birinci beş istəyir sonra gəlir onu istəyir. Kardeşim son istəyir ləhzədə jargon istəyir. İcazə ver tanıdım Elşadın damdaşını. Hələ bağlayan olmayıb İnkanın yoldaşını. Hələ bağlayan olmayıb Kubinkanın sirdaşını. Kişi var sonra düşəndə fırlada bilmir başını. Kişi var boyladadır Xətrini ve son istəyir. Kişi var boyladadır Xətrini ve son istəyir. Ləhzədə jargon istəyir. Kardeşim son istəyir. Ləhzədə jargon istəyir. Biz həmişə dərdi tək ilahiyə bildiririk. Necə meyxana deyən onları biz göstəririk. Sənəti meyxana ilə hamıya göstəririk. Ay əziz, lap elə bil sənətlə maşın sürürük. Yüreğim mən eləyim ağzına von istəyir. Yüreğim mən eləyərəm ağzına von istəyir. Kardeşim son istəyir. Rəqiblərimizi meydanda yormağa gəlmişik. Belə bir müharibədir bir-birin vurmağa gəlmişik. Davanın qızğın çağı məndən bu patron istəyir. Davanın qızğın çağı məndən bu patron istəyir. Bilmirəm ne üçün olmasan da ey divanə. Elə bir söylədiyindən şirin olsun meyxanə. Qələs edib qələs edib üz vermişəm mən özüm təlanə. Buna mən at almışam indi də fayton istəyir. Buna mən at almışam indi də fayton istəyir. Qardaşım son istəyir ləhzədə jargon istəyir. Qardaşım son istəyir ləhzədə jargon istəyir. Şəkürdə xalı canı olub canı qısın. Gəl verək qiymətini dəyərli oğlanımızın. Şəhid mübariz o vaxt erməni düşmanımıza. Anasın tək ağladı ürəyi batalyon istəyir. Anasın tək ağladı ürəyi batalyon istəyir. Qardaşım son istəyir ləhzədə jargon istəyir. Qardaşım son istəyir ləhzədə jargon istəyir. Vətənin oğlu mübariz kimi çoxdur qaqaşım. Halal olsun ki gözün əmbəşə toxdur qaqaşım. Mən bugün nə qazandım da sabah yoxdur qaqaşım. Mən bugün nə qazanacamsa sabah yoxdur qaqaşım. Ömən ad günüdür qəddəzə telefon istəyir. Vətənin ad günüdür qəddəzə telefon istəyir. Yayılıb sesim bu paytaxta kifayət eləyər. Söhbətin getdi sənin saxta kifayət eləyər. Bunlara ey dərdi dans saxta kifayət eləyər. Bunlar nə üzrə durub qızıl medalyon istəyir. Bunlar nə üzrə durub qızıl medalyon istəyir. Qardaşım son istəyir ləhzədə jargon istəyir. Qardaşım son istəyir ləhzədə jargon. Yaxşı meyxana deyib elə yaxşı ucal cünəm. Sənə meyxana deyəndə mənim üçün əl çal cünəm. Sən üçün söz deyirəm mənə görə əldə çal cünəm. Telefon istəyirsə telefon nədir ki qed al cünəm. YouTube'da görmüşəm iPhone nənə iPhone istəyir. YouTube'da görmüşəm iPhone nənə iPhone istəyir. Bunların meyxanası məncə düzəlmək istəyir. Həqiqi düz yoluna bunlar yönəlmək istəyir. Bunların dərdini açdım bu kökəlmək istəyir. Nə var ki Rəşadda var bunlar da balkon istəyir. Nə var ki Rəşadda var bunlar da balkon istəyir. Qardaşım son istəyir ləhzə
təzə jargon istəyir. Hər dünyada hələ öz iki güclə daşıyır. Biri evlənir görürsən, biri gözlən boşayır. Beyxana demək olar ki, son zamanları yaşayır. Beyxana qanmayan da indi mikrofon istəyir. Beyxana qanmayan da indi mikrofon istəyir. Qardaşım son istəyir, ləhçədə jargon istəyir. Qardaşım son istəyir, ləhçədə jargon istəyir. Çalışın, ləri meydana tay-tay gətirin. Sözə kim deyin ki, bu kubletinizi zay gətirin. Baxma on, maki, on nəfəri, doqquz nəfərə say gətirin. Balali say ismiyir, qırmızı biz on istəyir. Balali say ismiyir, qırmızı biz on istəyir. Söz deyən yoxdur, axı, axı necə meydan? Söz deyən yoxdur, axı, bu meydan necə qaynayır? Yenə də soyuq deyib, mənə də bağırsaq deyir. Pərlanın fasonuna bax, ənzir ağazda oxşuyur. Bıraxır oksigeni, əvəzinə karbon istəyir. Bıraxır oksigeni, əvəzinə karbon istəyir. Şurda xanı, mənim meydana bu gün dəvət edib. Şurda xanı, pərlanın beşon marhamət edib. Şurda xanı, plastoy açqı çıxı, bu jey kamilyon istəyir. Plastoy açqı çıxı, bu jey kamilyon istəyir. Bu qaraş on istəyir. Demirəm Elşad day bu qədər sən öz aç bu qıraq. Demirəm ay Elşad özü bir day bu qədər aç qıraq. Nə məni yandır ki nə özü bir yandır nə yax. Nə məni yandır ki nə də ki sən özü bir yax. Evdə qəndi əridib zabarqasız çay çənə bax. Evdə qəndi əridib zabarqasız çay çənə bax. Çürdaxada bolluqdur bu dağa seylon istəyir. Çürdaxada düşübdür bolluqa seylon istəyir. Demərəm tutmusan sən qafiyə bir kim qovucun. Təsvir et mən də bura durum gəlmişəm qovucun. Romanlı Rəşad o qədər həvəskardır futbolcun. Ayağına top ki keçdi o saat stadion istəyir. Ayağına top ki keçdi o saat stadion istəyir. Niyə meydanı bunlar? Qardaşın son istəyir, ləhcədə jargon istəyir. Niyə meydanı bunlar zəif deyib ləngələsin. Bunu mən istəmərəm beynimizi dəngələsin. Gələ qeydərə deyim qağaçlara zəng eləsin. Haradadır bir iki nəfər sabah salton istəyir. Haradadır bir iki nəfər sabah salton istəyir. Bunlar Rəşad gəlib qarışmısan ne üçün axı? Mənlə meyxanada danışmısan ne üçün axı? Sən mənim aşkımdan yapışmısan ne üçün axı? Kişi var qaş aldırır dodağına silikon istəyir. Kişi var qaş aldırır dodağına silikon istəyir. Qardaşım son istəyir ləhcədə aydın istəyir. Yaxşı meyxana gedir səs yayılır toyxanıya. Mən həmişə yaxşı həmxana olmuşam həmxanıya. O Rəşad futbola yox, həvəskardır meyxanıya. Mən səhər 4 deyirəm, Rəşad səhər 10 istəyir. Mən səhər 4 deyirəm, Rəşad səhər 10 istəyir. Dediklərinə bala-bala diqqət eyliyim. Əybi yox, nöqsanı var, mən dini müsbət eyliyim. Ruslan axmaq adamdır, bununla nə söhbət eyliyim. Girib ərzaq dükanına, oradan Ariston istəyir. Girib ərzaq dükanına, oradan Ariston istəyir. Kim əgər sağa düşüb, ləhcədə şarqad eləyək. Elə meyxanə deyək, borcumuz da ad eləyək. Biz gərək Kürdaxada tazə sözü icad eləyək. O baxır hansı kənddi meyxana şablon istəyir. O baxır hansı kənddi meyxana şablon istəyir. Onu şair deyərəm meydana ahəng eləyib. Bunların zəridir qulaqlarımı dəng eləyib. Balalı dünən gecə saat 3-də zəng eləyib. Nə var ki kaset tapıb vesna maytafon istəyir. Əlinə kaset düşür vesna maytafon istəyir. Qardaşım son istəyir, ləhzədə jargon istəyir. Qardaşım son istəyir, ləhzədə jargon istəyir. Mama üçün aparsan, yoxsa vaynon istəyir. Qardaşım son istəyir. Allah mübarək eləsin. Allah xoşbəxt eləsin. Allah mübarək eləsin. Ay, çay nə yoxsa? Çəkin, bu gün var sağ olun. Şey deyil. Yatın.